benim için Azerbaycan dili bizim ana dilimiz. Haddinden artık hadi. Dil bir xalqın tarixidir. Hər bir xalq öz tarixini, dilini, mədəniyyətini qorumalıdır. Azərbaycan dilinin dövlət dili olmasında ümumilli lider Heydər Əliyevin əvəzsiz rolu olmuşdur. 1970-ci ildə ümumilli lider Bakı Dövlət Universitetinin 50 illik yubileyində ana dilində çıxışı, 1978-ci ildə SSR-nin konstitusiyasında Azərbaycan dilinin dövlət dilində qəbul edilməsinə öz töhfəsini verir. 1992-ci ildə Latın qrafikalı Azərbaycan əlifbasının tətbiqi barədə qanun qəbul olunur. 2001-ci ildə isə Latın qrafikalı Azərbaycan əlifbasına keçid başa çatır. Ümummilli lider Heydər Əliyev 2001-ci il avqustun 9-unda fərmanı imzalayır və bu fərmanla ölkəmizdə avqustun 1-i Azərbaycan dili və əlifbası günü kimi qeyd olunur. Bir uşaq göz açanda dünyaya ilk duyduğu anasının səsidir. Düşməni ürəyinə xof salar. Əsirlərdən yadigar bir qapı tək. Dünyanı Azərbaycana açar. Bu mənim ana dilimdir. Mənim doğma elimdir. Ana dilimizi biz sevək sevdirək. Bu mənim ana dilimdir. Sabahlara seslenir.